həftədə 40 saatdan artıq şəxs işlədilə bilinməz. İş vaxtı bitdi, amma iş hələ də bitmək bilmir. Çoxumuzun qarşılaşdığı bu mənzərə artıq yeni hüquqi müstəviyə keçir. Əmək Məcəlləsindəki son dəyişikliklər işçinin artıq qalan hər dəqiqəsini az qala qızıl dəyərinə qaldırır. Əsas hədəf sadədir: beynəlxalq standartları ofislərimizə gətirmək və əməyin istismarının qarşısını almaq. İşçinin əmək müqaviləsində göstərilən iş vaxtı müəyyən kateqoriya günlərə düşə bilir. Bunlar hansılardır? İş günü hesab edilməyən bayram günləri, təbii ki, bu ümumi olur. Həmçinin işçinin özünün istirahət gününə düşə bilər hər hansı bir səbəbdən. Çünki iş yeri elə bir şey ola bilər ki, bəzi günlərdə xidmət sahəsi ola bilər, fəaliyyət göstərməli ola bilər. O cümlədən Seçkin Məcəlləsində müəyyən edilmiş səsvermə günlərində və ümumxalq hüzn günündə, deməli, bu günlərdə əgər işçi işə cəlb edilibdirsə, onun əmək haqqısı 2 qat ödənməlidir. Bəs bu pullar əlbəəl, yoxsa rəsmi qaydada ödənilməlidir? Şifahi razılaşmalar işçinin gələcəkdə həm pensiya kapitalından, həm də hüquqi müdafiəsindən məhrum olması deməkdir. Əgər rəsmi prosedurlarla aparılırsa ki, mütləq şəkildə belə edilməlidir. Rəsmi prosedurla aparıldığı halda işçinin bunun üçün əlavə müraciət etməsinə ehtiyac yoxdur. Aylıq maaş aldığı zaman həmin ödənişlər də hesablanaraq ona ödənilməlidir. Cibinizə pul yox, vaxtınıza vaxt qatmaq istəyirsinizsə, qanun buna da imkan verir. Lakin burada seçim tərəflərin qarşılıqlı razılığına əsaslanmalıdır. Əgər işçi əvvəl qeyd etdiyimiz qeyri-iş günlərində, o cümlədən istirahət günlərində işə cəlb edilərsə, bu zaman onun əmək haqqının 2 qat ödənilməsindən əlavə yalnız özünün razılığı ilə ona başqa istirahət günü verilə bilər. İndi isə gəlin ən maraqlı məqama, rəqəmlərin dilinə keçək. 1 saatlıq əməyiniz sizə nə qədər qazandıracaq? Misal üçün günlük norması 50 manatdırsa əgər işçinin, şənbə-bazar çalışıbsa, o 200 manat əlavə almalıdır. Çünki günlük norma 50 manatdır. 2 istirahət günü çalışdığı üçün onun bir günə düşən norması 2 dəfə hesablanmalıdır. Lakin bu qaydalar sadəcə tövsiyə deyil, bir tələbdir. Əmək hüquqlarını unudub 2 qat ödənişdən yayınan işə götürənləri ağır cəzalar gözləyir. Əgər hesablamalarda səhvə yol verilibsə, işçinin özünün işə götürənə, onun mühasibatlığına bu məsələ ilə bağlı müraciət etmək və tələb etmək haqqı var. Belə olduqda, həll olmadıqda, ilkin olaraq daha operativ çevik bu nəzarəti Dövlət Əmək Müfəttişliyi Xidməti həyata keçirir. Dövlət Əmək Müfəttişliyi Xidmətinin istər qaynar xəttinə, istər onlayn, e-mail və s. müraciət etmək olur, yazılı qaydada müraciət etmək olur poçtla, ənənəvi formada və Əmək Müfəttişliyi bu məsələni yoxlayır. Əgər pozuntu aşkar eləyərsə, onun ödənilməsi də təmin edilir. O cümlədən hətta işə götürən buna görə əlavə olaraq da cərimələnir. Ən sonunda məhkəmə qaydasında bunu tələb etmək olur, həmin vəsaiti. İş vaxtından artıq işə görə də ödəməli olduğu pulu ödəmirsə, onun gecikdirildiyi dövr üçün üstəlik, yəni cərimə faiz formasında əlavə ödəniş də etməlidir hər gün üçün. Nəticə etibarilə yeni qaydalar işçini pulsuz işçi qüvvəsi görmək istəyənlər üçün ciddi maneədir. Artıq istirahət günündə işə çağırılan vətəndaş bilir ki, fədakarlığı həm qanunla qorunur, həm də maddi olaraq yüksək qiymətləndirilir.